Füzuli rayonundan başlayaraq Şuşa şəhərinə qədər uzanan 1-ci texniki dərəcəli magistral avtomobil yolunun tikintisi davam etdirilir. Yeni layihəyə əsasən yolun uzunluğu 84,6 kilometr təşkil edəcək. Yeni hazırlanan layihəyə Şuşanın məşhur İsa bulağına dək əlavə 2 kilometrlik 2-ci texniki dərəcəli yolun inşa edilməsi də daxil edilib. İki hərəkət zolaqlı olacaq İsa bulağı yolu başlanğıcını yeni Füzuli Şuşa avtomobil yolunun təqribən 82-ci kilometrindən götürəcək və Laçın Şuşa Xankəndi avtomobil yolunu uzunluğu 900 metr olan tunel vasitəsilə keçməklə inşa ediləcək. Bundan başqa Füzuli Şuşa avtomobil yolu inşasına start verilən yeni Füzuli hava limanı yaxınlığından keçir. Bu səbəbdən magistral yolu hava limanı ilə əlaqələndirmək məqsədi ilə 27-ci kilometrdə yol qovşağının və aerovağzalda giriş yolunun inşası da layihə üzrə nəzərdə tutulur. Yeni Füzuli Şuşa avtomobil yolunun inşası 4 hissə üzrə aparılır. Bu, agentliyimizin 2 tabeli təşkilat tərəfindən tikintisi aparılan 017 və 17-34-cü kilometr hissələri, Azvirt MMC-nin inşa etdiyi 34-51-ci kilometrli hissə və Türkiyənin Kolin İnşaat Şirkəti tərəfindən inşası aparılan 51-84,6-cı kilometrli hissəsidir. Hazırda yolun ilk 3 kilometrli hissəsində həmçinin 34-37-ci və 51-53-cü kilometrli hissələrdə torpaq yatağının inşası işləri yekunlaşdırılıb və növbəti kilometrlik ərazilərdə bu istiqamətdə işlər davam etdirilir. Füzuli Şuşa magistral avtomobil yolu başlanğıcını M6 Hacıqabul Bəhəmtəbə Mincivan Ermənistan Respublikası ilə dövlət sərhədi avtomobil yolundan götürməklə işğaldan azad edilmiş Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarının ərazisindən keçir. Yeni yolun inşasının 2022-ci il ərzində tamamlanması nəzərdə tutulur. Şuşanın düşməndən azad olunmasının mənəvi rəmzi olan və 101 kilometr uzunluğa malik Zəfər yolunun dövlət başçısının tapşırığına əsasən genişləndirilərək 2-ci texniki dərəcəyə uyğun inşası da davam etdirilir. Artıq Zəfər yolu boyunca tikinti işlərinin 1-ci mərhələsi yekunlaşdırılıb. Cəmi 2 ay ərzində sözü gedən yol genişləndirilib, yeni torpaq yatağı inşa edilib və sözü gedən yol ilə gediş-gəliş təmin olunub. Cari ilin sentyabr ayına dək yolun tam olaraq 2 hərəkət zolağı enində asfaltlanaraq istifadəyə verilməsi planlaşdırılır.